Bilirsiniz, ümumiyyətlə o dövrlər üçün xarakterik olan mütəmadi olaraq etiraz aksiyaları keçirilirdi və bu etiraz aksiyalarının da kökü ilk ermənilərin o qışqırıb meyatsum sözündən sonra başlamışdı və Azərbaycan xalqı mütəmadi olaraq hansısa bir verilən qərarlara, nədənsə narazılığına küçələrə çıxırdı, meydanlara çıxırdı, öz etirazını bildirirdi. Və artıq 87-ci ildəki o meydan hadisələrindən sonra, sonraki dövrdə Ermənistandan bura qaçqın gəlmiş insanlar, yəni bunun özü və onların gətirilib, məsəl üçün, Bakıda, Sumqayıtda yerləşdirilməsi bir sosial gərginlik yaratmışdı. Və insanların çoxu, kiminin qohum gəlmişdi, qohumundan, həyatından naraz idi, kimi özü gəlmişdi, o böyük bir kütlə yaranırdı ki, insanlardan çıxıb öz etirazını bildirsin bu işdə. Və bunun da biri gəlib müəyyən Bakıda, məsəl üçün, o vaxtlar kimlərə qarşısa müəyyən aksiyalar keçirildilər, nəsə hansısa bir daha çox mərkəzi o vaxtki eseri mətbuatında yazılırdı ki, erməni qırğınları təşkil olunurdu. Yəni ki, oradan gələn insan, hər şeyini itirmiş, gəlmiş insan gəlib burada hansısa kiminsə həyatını çox xoş görəndə o bu dönüşlə razılaşmaya bilirdi. Bu, normal olan bir şeydir. Bütün dövlətlərdə, bütün zamanlarda bu olacaqdır. Və bizim o vaxtı yanvar hadisələrinin əvvəlində Bakıda müəyyən erməni pogromları deyək, baş vermişdi. Onları evindən çıxartma, köçürmək, bunlar da olmuşdu. Tarixdə bunu heç kimdən, heç kimdən gizlətməyin artıq mənası yoxdur. Olub. Yəni ki, bu insanları bu qədər gedib gətirib Bakıya doldurub və Bakıdakı bu insanlar bu qədər narahatçılıqlarının qabağında nəyinsə cavabı olmalıydı. Və çox operativ surətdə bu dəfə SSR-nin mərkəzi komitəsi buna öz reaksiyasını verib və bizə əslində biz inanmırdıq ki, bizim üzərimizə ordu yeridiləcək və bizi böyük bir ölkənin vətəndaşlarını bu cür cəzalandıracaqlar. Biz buna inanmırdıq və bizim əslində 20 yanvar faciəsi bizim böyük bir dövlətə olan inamımızı qırmaq idi və həmin 19-dan 20-sinə gecə biz demək olar ki, bu inamı itirdik. Və 19-a yaxınlaşan günlərdə prezident aparatının qabağında artıq 4-5 gün idi, insanlar toplaşırdı, müəyyən şeylər haqqında müzakirələr edirdi, nələrisə söylüyordular. Hətta son 2-3 gündə gecə gündüz orada insanlar qalmağa başladı və informasiya da artıq Azərbaycan televiziyası o vaxt müəyyən informasiyalar verildi efirə. Görəndə ən belə qısa yolunu seçdilər, bizim televiziyanın enerji blokunu partladılar 19-cu gecəsi və bununla da artıq qərar verildi ki, həmin gecə saat 12-də biz bilmədən Bakıya ordu yeridildi. Bakıya ordu yeridilməsində biz inanmırdıq, niyə görə? Ona görə ki, 3-4 gün ondan qabaq o vaxtı Bakakin var idi, sonra Primakov var idi, onların birgə belə bir çıxışı olmuşdu ki, Bakı ordu yeridilməyəcək. Amma biz yenə eşidirdik ki, məsəl üçün, bina hərbi aeroportuna hərbi təyyarələr yendirilir və sonradan da tarixdə həmin fotolar var ki, necə xüsusi təyinatlı mı deyək, hansısa ordu qüvvələrini oraya yeridirdilər. Və bu yeridildi, bu artıq öz yerini tutdu və 19-cu gecəsi ordunun yeridilməsi demək olar ki, bizim üçün gözlənilməz bir addım olmuşdu və gecəni orada keçirən insanlar gecə saat 12-də artıq səllənin kazarmasından tanklar hasarı, özdə çıxış qaplarından yox, birbaşa hasarları uçurub, tanklar keçmişdilər insanların üstündən. Son ana qədər tankın qabağında əllə verib dayanan adamlar olubdu, tanklar onları ayaqlayıb keçmişdi. Buradan da məsəl üçün keçən ordu 20 yanvar tərəfdən gələn ordu olmuşdu ki, 20 yanvar dairəsində atışmalar olub, insanlar yaralanıb, tanklar keçib və bunun hamısı ümumilikdə şəhərin mərkəzinə, düz prezident aparatına tam gəlmək olub. Amma onlar gəlib prezident aparatının qabağındakı insanları dağıda bilməmişdir. Günüz də buna cəhd oldu, 20-si gün ki, insanlar dağıdılar, yenə dağıda bilmədi.
20 səhər tezdəndən artıq bilirsiniz, şəhərdə hərbi vertolyotlar uçur, hər yerdə hərbiçilər gəzir, xüsusi zirehli texnika ilə gəldirlər. Bunlar BTR, BMP, ağır tanklara tam var idi. Və bunlar şəhərdə gəzir və insanların bir yerə toplaşmasına, hansısa bir çıxışlar eləməsinə imkan verilməkdir. Amma insanlar hamısı axın edirdi prezident aparatının qabağına və sonraki iki günü də şəhidlərin dəfn olunan günə qədər də orada insanlar toplaşdılar, etirazlar bildirdilər, xüsusi şuarlar səslənildi mərkəz aparata, Azərbaycanın o vaxtı icra strukturlarına ki, bu cür addımlar atılmasın. Amma hadisə artıq baş verdi və hadisə baş verəndə demək olar ki, hamı bu hadisənin sonraki dövrünü bizim çəkdiyimiz fotolarda və yaxud kino qrupunun çəkdiyi kino lentində görüldü. Və Azərbaycan fotoqrafları da bu hadisələrə, mən məsəl üçün səhər saat 6-da prezident aparatının qabağında olmuşum və orada hava biraz işıqlaşanında o vaxtı cəbhənin könülləri idi. İki gənc, bir oğlan, bir qız idi. Onunla birlikdə biz getdik, məsəl üçün 5 nömrəli xəstəxanaya, sonra gəldik təcili yardıma, oradan Semaşqaya, morguna, oradan sonra artıq Səlyan qazarmasının tərəf keçmək istəyirdik, hərbçilər qoymadı və geri qayıtdı mərkəzə, öz evinə və oradan da müəyyən üstündə gəzdirdiyimiz lentləri biz gizlədib gəzdirirdik. O vaxt belə bir konspirativ belə bir şey edirdik. Yəni ki, çəkdiyimiz lentləri yanımızda gedən bir başqa adamı verirdi ki, sən bizdən biraz qabağa get, məsəl üçün o lentləri birdən mənim üstündə tutub almasındır. Yəni ki, belə bir konspirativ bir addımlar da atılmışdı fotoqraflara. Hər bir fotoqrafın 20 yanvar çəkəndə hərəsinin bir başına bir tarixçəsi oldu, hərəsi bir yollarla çəkib həyata keçirmişdilər. Məsəl üçün, bizdə Mehdi Abbasov o şəhərin girəcəyində Tonqal qırağında olan insanların fotolarını çəkibdi. Yəni ki, hələ ayın 18-19 gün çəkilmiş fotolardır bunlar. İnsanlar oturublar Tonqal qırağında, sadəcə gözləyirlər də bir şərti bir barikada qurublar və fikirləşirlər ki, onlar yolda əl-ələ tutub duracaqlar və tanklar onlardan keçib etməyəcək. Amma çox sadə bunu həll elədilər. Avtomat atəşinlə, atəşinin altında insan barikada nə edəcəkdi və tank gəlib onu keçəndən sonra barikada qurulmuş taxta yaşıqlar onu nə edəcəkdi. Sonrası dövrlər, məsəl üçün mən gedib gördüklərim xəstəxanada, küçədə güllə boran olmuş maşınlar, əzilmiş maşınlar bunlar olub. Daha çox biz mən Azərbaycan Fotoqraflar Birliyinin sədri kimi sonraki dövrlərdə bu fotoqrafların fotolarını toplayıb onlardan müəyyən bir tarixin bir gedişi, şəhərin hansı nöqtəsində nələr baş verdiyini, məsəl üçün, fotolarla bilirsən ki, məsəl üçün, hansı yerlərdə hansı hadisələr baş verib, hansı maşınlar əzləyib, kimlər orada həlak olub. Yəni ki, belə şeylərdən keçim olubdur. Görmüşük və o arxivlərin müəyyən hissəsini biz saxlayırıq. Çox təəssüflər olsun ki, arxivin də artıq 4-də 3-ü itibdir, bizim əlimizdə yalnız 4-də 1 bir hissəsi qalıbdı. Bu itmənin də müəyyən səbəbləri olub ki, o vaxtlar müəyyən neqativlər xaricə çıxardılıb, yayılanmaq üçün orada itib. Bəzisi buralarda kimlərsə dünyasını dəyişəndə şəxsi arxivlərini itirib fotoqraflar. Müəyyən arxivlər var ki, burada hansısa dövlət orqanlarına təhvil verilib, onlar belə itib. Yəni ki, o neqativlər ortada yoxdur. Yalnız neqativlər ortada siz internetdə də baxsanız, daha çox bizim yayınladığımız fotolardır və Azərtacın müəyyən bir xronikası var. Azərtacın xronikası var, onlar yayınlayır. Belə, 20 yanvardan qalan artıq bunlardır və bunu biz bu fotoqrafların xatirəsinə, gördüyü işlərə bir hörmət əlaməti olaraq Azərbaycan Fotoqrafları Birliyinin özü tərəfindən çəkilmiş Facianın fotosu sənədli filmi var və orada kimlər sağdır, kimlər bu proyekt, həmin filmdə iştirak eləmək arzusunda olub, onların adı çəkilib, özləri danışıb. Danışmaq istəməyənlər olubdur, məsələn, Fərid Əşrafoğlu. Onun yaradıcılığı haqqında danışmışıq, öz portretini göstərmişik ki, bu adam da o hadisələri lent alıbdır. Yerdə qalan kimlər sağ idisə, onlar haqqında demək olar ki,
bugün dünyada olanlar dünyasını değişmiş fotoğraflar hakkında da həmin filmdə öz sözlerini deyiblər. Facianın fotosu filmini demiyorlar ki, üç nəfərin iştirakıyla ərsəyə gəlib, nə mənada ki, layihəni rəhbərliyi mən eləmişəm. Filmin senaristi, rejissor Fərqanə Qasımlıoğlu, filmin operatoru, filmin səs rejissoru, filmin montajoru isə Ayaz Bükənzadə olub. Yəni ki, bir, üç nəfərlik belə bir qrupla biz bu filmi ərsiyə gətirdik və keçən illəri 19 yanvar günü tamaşaçılara təqdim elədik. İndi həmin film YouTube-dadır və kim istəyirsə o filmə baxa bilər.